Ət bazarında son dövrlərdə alıcılıq qabiliyyətinin kəskin aşağı düşməsi müşahidə olunur. Satıcılar bildirirlər ki, ətin qiymətinin yüksək, maaşlarınsa buna nisbətən aşağı olması satışın həcmini yarı-bayar azaldıb. Alıcılar artıq əti kiloqramla deyil, qramla almağa üstünlük verirlər. Bu dəqiqə ət bazarında vəziyyət zəifdir, çox zəifdir. Məsələn, qabaq satırdıqsa da günə 150 kilo satırsa, günə satırıq 50 kilo, 70 kilo, 80 kilo, yəni dəyişir, ara dəyişir. Elə olur ki, günə 30 kilo ət satırıq. Yəni ət zəifdir, çox zəif işləyir. Cəmaət gedir işləyir 600 manada, yəni 500 manada işləyir. Gəlir kilo ət alanda elə onu 35 manada, 30 manada ətə verir, yerində bir şey qalmır. Ona görə də ki, çox zəifdir. Satmaq zəifdir. Qabaq elə bir satırdıq 150 kilo, 200 kilo dinayət satırıq. 60 kilo, 50 kilo, 40 kilo. Alıcı zəifdir. Əvvəl gəlib alırdı 5 kilo, 6 kilo. İndi gəlib alır 1 kilo, yarım kilo. Alıb gedir. Beynəlxalq statistika portallarının məlumatına görə Azərbaycan orta aylıq əmək haqqını ala biləcək mal ətinin miqdarına görə qonşu ölkələrlə müqayisədə son sıralarda qərarlaşıb. Ölkədə orta aylıq əmək haqqı ilə cəmi 44 kiloqram mal ət almaq mümkündür ki, bu da bir çox Avropa və MDB ölkələrindən dəfələrlə azdır.